Kanala abunə olmağı və bildirişlər açmağı unutma. İxlas etmə əməliyyatı, hə? İki dənə vertolyot gəlir ki, şahinə şeyləsin. Oy, bağışda. Allah, raket atıyorsun. Niye vurursam? Birinci missiya uğursuzdur. Nəticələndi. Ay bile öldüm hala. Sen istiqamətini çevirmişəm, ara vurursam bura. Ne ne diyorsun? Efsaneydi. Sen de. Ay, kulaq az. Kulaq az, nöqtə qoyuram. Nöqtə qoymuşam, apar ora bizi. Qayığın üstündən get, paraşütlə tullanaq. Və ya qayığın üstünə hündür. Və ya qayığın üstünə hündür. Aha. Aha, aha, aha. Öldük. Mən düşürəm hər ehtimala qarşı. Düş. Mən düşürəm. Mənə inananlara eşq olsun. Mən heç kəs inanmıyım, ola. Ben de elə bilirəm Şahin qalıbdır. Aa, adam değilsiniz siz. Siz adam değilsiniz. Ala, ben birinci girdim. Hamımız qaldı bilet. Ala, ala. Bizimle değilsiniz. Aa, bizimle bir yerde minirsən. Çox da şey eləmə. Bir nəfər etibar eləmiyim. Ala. Aa, əsl dostluq, qardaşlıq. Biz deyik ki, rahat eləyəsən. Hər zədən iki helikopter partlayacaqdı. Ha, mən tək yəni öldürmək istəyir bizə. Aa, siz. Vura bilməz o mənə. Uy bilə. Ay, gözdə qoy minim, saxla. Saxla qoy minim. Gəmidə, gəm. Qayğı uğurradılar bilət. Ay, yox, Mortal Kombat mağazını oxudum. Ay, şükür, LGBT bayrağını yığışdırdı bu. Dırırı, ama LGBT bayrağında şey var. Derin. Dırırı, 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 dırırı. Özde ağ de, qar kimi. Dın, dın, dın. Ayda niye bir ulduz? Ağ paraşüt. Ağ paraşüta göre bir ulduz ver. O mahnını okudun ona. Vertolyot küçüğün ortasında partladı diye oldu ya. Ya da LGBT geyinsəydim, bax olmazdı görsən. Yox! Təkkür edin. Respekt eləmədin. Amma... Ağacın üstündə oturmaqla ölmək arasında seçim eləmişdi. Və mən yaşayıram da falan. Hə, şey, gəl. Başqa sev. Arın olan... Babar, sən maskanı tapdım. Mənim maskamı? Hə, bax, göstərim. Balak, o balakla. Ne ne ne? Ona bak. Görürüm, görürüm. Ay bile, bu babşe ne ne? Sen bunları aldın, sen bunları alırsan yoksa öyle böyle. Alırım, pul ite tök değil. Bu zor değil. Ben ne kadar kullanıyorum? Bu çok zor, değil mi ona bak? Bir tane gördüm, bir tane temaya başlayayım. Mənim maska göstermesi üçün başında maska alır. Maskanı da giymesi 60 bin falan daha yani. Ama o xoruz maskasını atmak için 125 bin pul verdim. 125 bin. Ne kadar pul var indi? 62 milyon. Onu bölün Türkiye. Ya düş aşağı. Rav Türkiye girelim, Rav Türkiye. Ama çok zordu. Nil ağacı, sorun da var. Pretty bad Santa. Hadiseleri fransız çağır. Allah tüm. Yam pişmiş tayaq istiyorum. Gel gidelim. Bile vertolyota partlattım. Ne seriyorsun? Gelemiyorum başka. Ala ala şey açıp. Preview'a çöp de çok babak görünür. O künzde bari Z düğmesini vurursan ya siyahı çıkır. Flair var sende. Flair var sende. Flair'dı şık. Flair hələ bilmirəm, yaqın ki var da sənə də veribsən. Bu. Min gedək. Gözdə. Min gedək. Gözdə Şahin adam göndərirəm. Məni patlattın qanansız. Oyunda Flair'lər. Hə, harda gözdə maşını çağırım da normal nə. Deməli, indi əsas o soyğuna hazırlıq missiyalardır. Gəl, babaş, bura. Nice.
Onlar da 3-4 dənədir. Mən onlara pul verib keçə bilmirəm əvvəl elədiyim kimi. Gəl, gəl, gəl. Gəl, ara getdi. Mənəm, aya. Uy, maşına səncə. Məli, sən. Aa. Sür. Sür, gəl, sür, gəl, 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 gəl. Donursan sən məndə arada. Gözləyirəm sizi ki, siz çatına yaxın qoşum şeyi. Paraşutdan düşün. Bizdə də çox. Hə, hə, eşq olsun sağ. Sağ da itməsin. Dın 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 dın. Allah. Babaşı görürəm, babaşı görürəm, Şahini gördüm. Ömrümdə ilk dəfədir ki, paraşutdan ölmədən yıxıldım, düşdüm də yəni. Biz də səni gördük burada, eşq olsun. Şahinlə yeni paltar almış, xəbərimiz yoxdur. Şahin. Aa, məzələ isə. Yo, yo. Oxşardı zaten. O nə heç vaxt sonra. Oxşardı mı? Ay, gəl otur. Gəl otur, baba şoy taparır. İndi bizi yenə seviyoruz. Sən deyirsən qızarmış toyuqdur. Məndə qızarmış toyuqdur, bura mən çiğ... Məndə çiğ idi. Mən də yanmış alın. Bizim arxamızaydı, day düşmür. Ayda, Luz Kops deyir, gizdən. Ay, hərbi bazantində, polisdə. Qas, girəyəm. Mən misiyə girə bilirəm axı. Harada? Mənim polis adı yoxdur. Siz gizlənin otağı. Yox, mən də girdim, mən də girdim. Abi, bir dənə mənəm loq kimi qalan. Ala gözə girmə, gir. Sarı yerə gir. Girə bilmirəm də, yoxdur sarı. Polisi var. Polisi var, can. Gəl, gəl sən gizlə. Burada nə qədər adam var? Biz burada necə gizlin gəzirik? Döyüşmə, döyüşməsən. Sən döyüşmə, sən də gözlə. Mən girəm şeyləkəndən qalxdım yuxarı. Polisin şey, Septemin polisin itirdə bir dənə hal. Gəlmə. Polis, burada adam yoxdur, burada heç kim gizlənmir. Aa, elə nə pis retuz geyinmişəm, ala. Bir dənə mən fibliyaa. Qalbim girdi. Uy, da nə qədər adam var? Öldürməliyə bilər, ə? Gözlə görmə, nə deyək? Siz bayaqdan girməmişsiniz içəri? Yox, bir polisdən qaçırdı. Mən bayaqdan girməyəm, qalxmışam yuxarı mən. Öldürək bilər, səssiz. Quşi telini varsa səssiz öldürün. Yuxarıdan vurur, yuxarı qalxır, yuxarıdan şeylə vurur. Ay, bəs, yuxarıdan vurur, yuxarıdan. Hala oyandılar, oyatdız, polislərin hamısını oyatdız, keyf edin. Mən oyatmadım. Nədir, oyansınlar da, nə oyansın da, temaya baxıya. 3 dənə yekə gədənin Şahin öldü. Amma biz bu missiyanı, buranı keçmişik bir dəfə, yadında. O missiya deyil. Aa, ona da qaranlıq o deyil, amma qaranlıqda keçmiş buranda, onu deyirəm sənə. Aa, onda yenə həmin yerdən gedirik də, qıraqlardan. Laptop axtarırıq deyir, hədə qıraqlardan gedirik. Otaqlara girmək olur, ha, burdakı otaqlara girmək olur. Hə, mən deyilə. Aa, nətər, hardan, necə? Nəylə? Şo, tapdın, locate oldu. Hək elə, get hək elə. Get hək elə. Mənim yanımda. Murad, hack eləməyə qorxuram, deyir. Bu, uyda, bu samolyota minirik, bu eşşək boyda olana. Doğda. Xotda qızdırma, doğda. Aa, mən bundan almaq istəyirdim, almadım ki, onu doğrayacaq da, inirəm. Allah, bunun adı nədir, gör? Alkanost. Motorunu xotda gəlirəm, qızdırma. Real həyatda yoxdur təbii ki, amma buna oxşar təyyarələr var. Uy, bilə, bu nədir, ala? Belə təyyarə olar. Öldüm, nətər, nə ilə, hardan? Çırdım. Sırdan. Exit hangar elədim, yaxşı. Aa, çaşdım. Xiyara bax. Sır çıxdım. De sür bilet, de apar. Ama bəs gözləyə sizsiz yana mindim ki. Loxsan da, sadəyəm vardı, W vurursun. Aha, hara getdin sən? Gələ bilirsiniz. Yox, harada sən? Endirəcəm. Xəritəyə baxın da, xəritəyə. Üzə göydəsən? Hə, amma düşürə bilərəm, çox getməmişəm. Yox, görüm hamımız birdən. Ya ölürəm, özümü öldürürəm. Görüm hamımız birdən. Yox, sən özünü öldürsən, samolyot partlayacaq, missiya batacaq. Nə oldu məndə? Qaraldı. On biraz gec dedi nə burada ona. Ha. Minim doja. Mingör minir, yeri var. Yox, minmir. A minir.
Şu an girme bura, hiç ne. Dublin Bars. Gözlerine bakayım Şahin bari diyorum. Şahin yok. Var Şahin. Aa, Şahin burada. Var. Ay şükür ha. Prosto dehşet çok uzakta değil. Burada niye o kadar uzakta kaldın ki sen? Bilmiyorum. Maşın diye sen maşın. Yo maşın ha. Bıla karıftı diye hiç ne görmürüm. Dağa dereye düşmüş. Bıla. Ay senin. Ay senin. Kalka bilər o. Uy bu ya. Uy bu ya. Möcüzə nədir? Möcüzə. Qalxdı. Ay sən bilə bunu görəsən bu səhnəni. Özdə bir səhnə də qalxdı. Gölün içinə düşmüşdü o ağaclar və vay. Götümü yudum girdim. Motorla da su qaçdı. Bilə bunu salmaq var ya bu boyda poxu. Mən düşə bilərəm aşağı. Endirmək. Yox düşmə məncə ürək dirək olur da. Kabinkada durur rektire yol. Bu bile çok babahtı mənzərə. Mən samolyot oyunlarını sevirəm. Esas da Warplanes falan çok oynamışam. War Thunder, Warplanes, Warplanes. Çok ləzzət edirəm mənə burada samolyot sevirəm. Yadımdadır, mənə də tıncıqdırırdın. Kalan yax, kalan yax, kalan yax. War of Tanks idi, tıncıqdırdım. Ne interesin samolyot deyə? Arı yoxşuyur, eşşi arısını oxşuyur. Eşşi arısını da daxil. Yuxarı var bir dənə eşşi arısını da bədən belədir, interesini belə. Yo, mənim kağızdan düzeltdiyim samolyotlara oxşuyur, amma nə? Qar dənəciyinə oxşuyur, nə bir tərəfinə. Ya mənim fantaziyam çox şeydir. Allah yox. Düzelt. Ay, burdan düzelt. Ortadır bura. Burdan getmə. Bəxtivə yox, amma çimə soxub şey eləyə bilirəm, rahat oynaya bilirəm. Konsentrasiya. Prosta bəxtinə, əta prosta bəxtinə. Nə bəxtə xiyar, mən sən videoları aç bax gör mən nətər sürürəm samolyotları. Şahin, Allah haqqı təyyarə bilsən deyin, dong elə deyə yerə bax, belə dong elə. Xiyar limiti var da təyyarəm vura dəyə biləcəyim yəni. Hər tərəfdə deyil, hə? Allah, yox, yox hər tərəfdə fərqlidir. Biraz fərqlidir şey olaraq. Canı. Valla teyare elə yerə deydi ki, yani böyle don. Evet, basır da nə, babaşdı da nə, çok mükemmel teyare düşürtmüşəm. Burada bura... Yer titrədi da ya, yer titrədi. Dön, dalara gidip sen, bu da orada. Gözdə də, gözdə rahat dönürəm. Arka ataya biləcəm, ne bana? Mən bu misiyada tək başına buradan. Sen oradaydın ki, sen böyle gözdə. Biz döyüşənə qədər əfəq elə bildik, sən gəldin. O da ki, dəhşət çox ki, arxada qaldı, ne sən? Baba o bizi partlada bilərdi, yaxşı qurardıq. İndi bu boyda samolyot, o boyda balaca angara girdi, bax. Şahin, bir dənə yer özvə, yəni də sən şəhərə doğru gəldin, mən də ver helikopterlə gələm yanına. Valla, götürdüyü helikopterə bax, kargabob götürüb, ən ləng... Bax, şəhərdə düz, bir dənə açıqlı yerdə, ortada dayanmışam. Ən ləng yük təyyarəsini götürüb, xiyar. Birincisi yük deyil, hərbi təyyarədir. İkincisi. İndi gəl mən sən partladım, indi sən bax. Deyə sən təyyarə ilə minə biləcəksən, düşə biləcəksən sən bura. Yox, təyyarə deyil bura. Onsuz da yolumun üstündəsən, gəl partladım səni. Partlatma. Yox. Götün var, qaç, hərbi təyyarədir, qaç. Qaç, hərbi təyyarədir bura. Allah, raket atır. Vırma. Min də vurad, min, gözləyin. Vırma. Tam gözləyəcəm, mən minəndən sonra partlayacaq. Nə bildin, nə bildin? Min, bax, 10 saniyə vaxt ver bizə, 10 saniyə ver. Mən səndən qaçaq. Ha, amma qızı mənə sizi meşləyə bilmirəm, nə 10 saniyə? 10, 9, 8, 7, 6, 5, 4. Dedim 10 saniyə ver, dedim 10 saniyə ver. Ha, onsuz da bir raketlik deyil canı. 3-4 dəfə vurmalıyam, o da axatım yox. Özü partlayacağım, vurma. Yolumuzun istidansı, ona qaraq. Yazıqlar. Düş bırak, düş. Helikopterdən pis səslər gəlir, düş. Düş. Sağ qaldıq o da böyük şey. Nitrospit oynamamış nəsillər var, ala burada. Mən maşın oyunlarında şəxsən yaxşı olmamışam heç vaxt yəni. Mən də xoşlamamışam heç vaxt. Pavarotlarda çox çırpmışam özümü.
heç bax mən də xoşlamamışam yarış oyunlarında, yarışları falan. Pro Stage Nitro Speed də yox da yani. Nitro Speed başqa. Onu oynamışam, oynamağını oynamışam o heç amma. Şahin hazırsan, Şahin. Vay bilə. Meydim çatdı. Missiyanı çatdım. Aa, missiyanı çatdım, adamları da təmizlədim. Orada adamlar var. İki dənə qaldı. Hala iki dənə qaldı, hər hansı birini öldürüm, vs. Kimlə döyüşsüz siz? Ray qutardı, minirəm samolyota. Gəlin, bir nəfərlik yer var burada. Gedin, gedin. Ay bu ne? Niye belirler? Dedim ki gel öldürdüm beni. Motor öldürdü. Motor koştu o kestdi ha. Ayağımın hep best pantov ölümüydü ala. Top 10 best pantov ölüm de yani. Epik. Ve al çok uzak değil mi hani? Allah helikopterler zop geliyor. Bu nedir? Haa yine helikopterlerden kim klas edecek bizi Şahin'den başka? Mənə də silah vermir, icazə vermir götürməyə. Sən vuranmırsan, heç nə? Birincisi hündürlük götürməyə çalışıram. Vertolyotdan qalxa bilməyəcəyi yeri. Ya lazım deyil, hündürlük lazım deyil. Məzələnsən də, vertolyotdan qalxa bilməsin də. Çox yuxarısan, əta deyirəm çox yuxarısan, vuranmırlar. Bax, mən görürəm çox yuxardasan. Hə? Biraz da. Öz aramız daha pis endirmirsən, öz aramızdır. Çox qəşəy sürür, ləzzətlədi ha. Alay ürək. Mən düşürəm mənə ehtimala qarşı. Mən inanıram ha, baxsana. Mən də inanıram, mən tez düşdüm ki, tez misiyan yoxdur. Ama gözlə, gözlə. Yox, yox, yox. Səkiz. Yavaş, yavaş, qaldırma. W ehtiyac yoxdur, W ehtiyac yoxdur, W ehtiyac yoxdur. İndi mənim başıma zədən düşür deyəcəklər bunu. Biraz qaldı, bir cıqış qaldı, bir cıqış W. Saxla, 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 saxla. Geçti. Partlayacaq, partlayacaq, partlayacaq. Mən Türk bayrağının naxadı görürüm mən, naxadı. Qəsdən Türk bayrağını Rus submarinin qabağına qoydum ki, mizah olsun. Bax, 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 bax. Baxın, bir görsənəcə. Bax, Türk bayrağı Rus geri. Rus geri bir görsənəcə. Əslində konserv edin mən. Neçə nəfər idi? 4 nəfər idi, gəl Şahin, gəl, gəlin hamınız. Necə bindin, olsun bu? Mən minə biləm də, gəlin. Hə, mən də bindim. Səviyyəsiz görünürük, ona bax. Başında indişqalarla. Ha, al bilə, hava qaranlıqdı deyə. Bilmirəm, iş, harda, nəyik. Rain deyədi, rain deyədi mən də. Dəni, biz hardayıq, biz... Bilə, haraymış, ha, ha, az qalıb. Yuxarı qalıb biraz. Hə, az qalıb, gözlə. Yuxarı qalıb. Hə, suyun üstündən gedək. Hə, hə. Sonra bir dənə də şey var, Şahin, hər yerdə oxundan. We wish you a Merry Christmas. We wish you a Merry Christmas. Jingle bells, jingle bells, jingle all the way. Oh, how fun is it to ride in a one horse open sleigh? Allah Allah Allah. Öyle bir şey. Millet, millet. Havalanmıram, pəncərə açılır. Ala, torpedo bir dənəsi getdi. Düşür aşağı. Həsində həyi bu... Biraz da düşür aşağı. Yuxardakı gəmiləri istəyirdin partlada amma ehtiyac yox diyorum. Ala ehtiyac yox da düşür. Bunu sən girdin olsa qalardı. Hadi düşün, düşün. Elə saxla ki, rahat girək, yenə bayaq. Ay bilə, öldüm mən. Ala yıxıldım. Retuzum çox dardı, yıxıldım. Loxsan. Canım azdı, mən biraz canımı çoxaldım. Cündürə baxa ya, tərpənmə də, vurum öldürüm, öl. Xəb, bura qədər bir sənə qədər əziyyət çəkdi təmizləmək üçün. Öldürməyin, şey poverdi bu, yox, hədə öldürün, qırmızı yazım. Uy bilə. Ölənməzlənmək olur. O, tapdım, yaşılı tapdım. Gözdə, indi onu düz qabağında götür. Ona deməkdir, düz qabağında götür. Hə, gözdən də mən gəlib götürüm. Götürdüm, dur, nəsə? Hə, vəsio. Cibimdə. Yox, collected sonar gəyimdir. Hə, alasan, davay. Sən, buradaydın, sən nə tez gəldin, o? Gəl, yetdik. Time to live, time to live.
İndi qayıtmalı prosta hardan? Gəl arxamca, burada qalxırsan yuxarı. Bax mənə. Gəl burada rebrizer var. Gəl burada rebrizer var. Hanı? Eni vur yazır görsən quick rebrizer. Aa, oo, ye. Prosta şaynalı. Mən niyə kisalam? Mən saxlamıram. Mən niyə kisal oldum? Hitman olmuşsan damıq. Sən rebrizer götür, rebrizer götür burada. Qalx, yazır görsən type equip to rebrizer. Məncə şahində keçəl. Məncə şahində keçəl olacaq. Aa, olmadı, mən niyə kesal qaldım? Kesalsan da buradı. Mən niyə kesal qaldım ki? Davay, sarıya çıx, qalx. Amma altına sürt bunun ki, qapı açılsın. Gözlə, bir gözlə olur. Məncə bunun üstündə olacaq, bak deyirəm mən. Düşün piyada gəlin. Kasatkan raket deyirəm. Gəl, cək. Bizi qaldı. Qalsın pulun sənə alacağım olsun. Məndə maskalar dəyişmir və keçərləşdi məndə. Məndəki problem. Amma rebrizerin poxudur.